Bizim kurgumuz. Bizim kurgumuz. Genişti. Teatrın baş rejissoru Kerim Həsənlinin Tələbə Qız komediyası əsasında hazırlanan tamaşada narkomaniya və onun yaratdığı fəsadlardan bəhs edilib. Gənc aktyorlar səhnədə özlərinə məxsus, real və inandırıcı bir şəkildə teatr sevərlərə bacarıqlarını nümayiş etdiriblər. Onlar tamaşada əsrin bəlası sayılan narkomaniyadan xilas olmağın yollarını, sağlam həyata qovuşmağın sevincini səhnələşdiriblər. Əyilməz! Əsas məqsədi odur ki, biz gənclərə narkotikin nə qədər bəlalı bir şey olduğunu çatdırmağa çalışacağıq inşallah. Bütün kollektivə uğurlar diləyirəm. Aktyorlar belə bir mövzuda rol almağın çox məsuliyyətli olduğunu bildirdilər. Bildirildi ki, Ağdam Dövlət Dram Teatrının səhnəsində ilk dəfə olaraq bu mövzuda komediya nümayiş etdirilir. Çıxış edənlər gənclərin pis vərdişlərindən vaxtında kənarda qalmaları üçün belə tamaşaların tez-tez keçirilməsinin vacibliyini bildirdilər. Ağdam Dövlət Dram Teatrından bildirildi ki, başa çatan teatr mövsümü kollektiv üçün uğurlu keçib. Mənə belə gəlir ki, tamaşada yəni, çox yaxşı bir mizanlar var, yaxşı təbliğat gedir. Ancaq bu yeganə olaraq, o biri tamaşalardan, ağ olumu, narkomaniyaya aid olan tamaşalardan fərqli cəhət odur ki, burada biz bunu komediya janrında elədik. Yəni, həmi gülürük və həm də düşündürürük. Onlar öz əsərinlə, yaratdığı obrazlarının, bu bəlanın insanlıq üçün, bəşəriyyət üçün nə qədər təhlükəli olduğunu bədii şəkildə açıq göstərməlidir. Mənim də məqsədim bu əsəri yazmaqda elə məqsədim məhz bu mübarizə işinə kömək eləməkdir. Bildiyiniz kimi, narkomaniyaya qarşı həm də hüquq mühafizə orqanları mübarizə aparır. Amma biz bütün yükü onların boynuna qoya bilmərik. Bu, hər bir insanın, hər bir vətəndaşın borcudur. Bu, bəla hamımız üçündür. Bu əsər çox aktual bir mövzuya həsr olunur. Narkomaniyaya qarşıdır. Bilirsiniz ki, narkomaniya bütün dünyada deməli, əsrin bəlasına çevrilib. Ona görə də biz zaman-zaman Ağdam Dövlət Dram Teatrı bu mövzuya müraciət edir. Bugün də dediyim kimi, deməli, Sahibi İbrahimlinin Tələbə Qız əsəri əsasında dərs tamaşasını teatrın baş rejissoru Kərim Həsənli hazırlayırdı. Çox maraqlı bir tamaşadır və bu tamaşa ilə də biz yaradıcılıq ilinə demək yekun vuracağıq. Növbəti mövsümdə yeni tamaşaların səhnələşdirilməsinin nəzərdə tutulduğu bildirildi. Daşqın Abdullayev, Zamir Əhmədov, Aytən Nuriyeva, Ağdam.